İndiki mərhələdə əsas biz əyləncə proqramının elan olunmasının tam yekunlaşdırmağa çalışırıq. Biz bilirsiniz ki, konsert proqramları olacaq, yəni iki ulduzumuz olacaq bu il. Sam Smith şənbə günü çıxış eləyəcək və bazar günü çıxış eləyəcək ulduzun adını biraz sonra elan eləyəcəyik. Bundan başqa ayrıca avtopartilərimiz olacaq, yəni bu ayrı tədbir kimi elektroholda keçirilən DJ-lərin DJ-lərin konsertidir. 3 gün dalbadal olacaq. Yəni Ciqan, Mahmud Orxan, Robin Schulz, Lost Frequencies kimi dünyada tanınan və sevilən DJ-lər ifa eləyəcək. Elektroholda keçiriləcək tədbir və buna biletlər ayrı satılır. Yəni Formula 1-in biletinə daxil deyil. Formula 1-in biletinə isə həmişə olduğu kimi konsertlər, Crystal Hall-da keçirilən və əyləncə zonasında olan bütün əyləncələr daxildir. Satışlar çox iyi gidiyor, yəni geçən sənənin də üzərindəyiz. Tabii çoğunluq şu anda lokale dönmüş durumda. Azərbaycandan bilet alanlar ən fazla. Amma xarici ölkələrə baxdığımız zaman Rusiya ilk sırada ən fazla bilet alanlardan. Onun həmən arkasında Büyük Britaniya geliyor, İngiltərə. Və hala, yəni 3 hafta kalmasına rağmen hala yurt dışından satışlar devam ediyor. Bu çok sevindirici. İngiltere'den sonra Avrupa ülkelerinden Avusturya, Hollanda, Türkiye, Gürcistan bundan sonraki sıraları alıyor. İlk onda son 3 ülkeler de yine Finlandiya, Birleşik Arap Emirlikleri ve Ukrayna. Bu sene geçen seneye oranla aşağı yukarı ülke sayısı aynı. Yani bugüne kadar 63 farklı ülkeden bilet alındı. Baktığımızda bütün kıtalardan alan var. Yani Yeni Zelanda, Avustralya'dan tutun da Amerika, Kuzey Amerika, Güney Amerika dahil olmak üzere her yerden bilet alış var. Ve bu adetlerin aslında artması bizi sevindiriyor. Yani eskiden uzak ülkelerden buraya sadece 2 kişi, 4 kişi gelirken şimdi bakıyoruz ki Çin olsun, Japonya olsun, Avustralya olsun, Singapur olsun buralardan böyle daha büyük grupların geldiğini görüyoruz. Bu çok sevindirici. Azerbaijan Grand Prix. Bakı şəhər halqasında tikinti işlərinin 95%-ni başa çatdırmışıq. Qalan işlər isə aprelin 21-dən 22-sinə keçən gecə trekin əhatə etdiyi yollarda nəqliyyatın hərəkəti məhdudlaşdırıldıqdan sonra həyata keçirəcəyik. Hazırda Aznev tribunasının tikintisini başa çatdırmalıyıq. Həmçinin yollar bağlandıqdan sonra 600-ə qədər bariyerin quraşdırılmasını yekunlaşdıracaq. Qeyd etmək istərdim ki, trekin asfalt örtüyü yarış üçün tam hazırdır. Aprelin 25-də Beynəlxalq Avtomobil Federasiyası treki sınaqdan keçirəcək. Yarışda iştirak edəcək bolidlər isə aprelin 15-dən etibarən Çindən Bakıya gələcək. Komandaların gətirdiyi avadanlıqların öz qarajlarına yerləşdirməsi aprelin 24-ünə qədər davam edəcək. Ümumiyyətlə hazırlıq işlərini aprelin 25-də yekunlaşdırmaq niyyətindəyik.